Qərb kütləvi informasiya vasitələri rəsmi İrəvanın nümayəndələrindən güclə təxribatçı suallarla cavab alırlar. Bilirik ki, bu sualların məqsədi Moskva və İrəvan arasında çox planlı əlaqələrə zərər vurmaqdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifingdə Ermənistan Başnaziri Nikol Paşinyanın Wall Street Journal'a müsahibəsində Rusiya əleyhinə səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib. Zaxarova açıqlamasında bildirib ki, Qarabağdakı Rusiya sümhəranlıları olmasaydı, 2020-ci ilin payızında regionda vəziyyət İrəvan üçün daha dramatik ssenari ilə inkişaf edərdi. Xüsusilə də Ermənistan rəhbərliyinin ictimai şəkildə Qarabağın Azərbaycana məxsusluğunu etiraf etməsindən sonra. Habelə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Ermənistanı regiona dəvət etdiyi Avropa İttifaqı missiyasının heç bir konkret müsbət nəticəsinin olmadığını da əlavə edib.